Recab ayı Hicri tarixinin 7-ci ayıdır. Bu da haram aylardan biridir ki, uca Allah bu barədə belə buyurub. Həqiqətən Allah yanında ayların sayı 12-dir. Bunu da Allah göyləri və yeri yaratdığı gündə kitaba yazmışdır. Bunlardan 4-ü haram aylardır. Bu da 2 xeyr və bərəkət ayının Şaban və Ramazan ayının açarıdır. Rəcab ayı İslamdan əvvəlki dövrdə Ərəblər üçün ən müqəddəs aylardan biri olmuşdur. Rəcab ayı tərcib sözündən götürülüb. Yəni əzəmətləşdirmək. Çünki Ərəblər ona təzim edirdilər, yəni o ayı uca tuturdular. Buna görə də onun şərəf və ehtiramına görə bu ayda döyüşü tərk edirdilər. Bəzi alimlər buyurublar ki, İslamdan əvvəlki dövrdə Ərəblər üçün Rəcab ayının 14-dən çox adı var idi. Bunlardan Yəni qar. Bu da bu ayda silahların tıkltısı belə eşidilmədiyi üçün idi. Gənc oğlan. Yəni bu ayda rəhmətin bol olub yeniləndiyinə görə. Yaşlı. Çünki onun müqəddəsliyi qədimdir. Yəni sakin. Çünki onun müqəddəsliyi sabittir. Bir şeyin adlarının çoxluğu onun əzəmətli olmasına dəlalət edir. İslamda Rəcəb ayı isə digər haram aylardan daha fəzlətli və nüfuza malikdir. Lakin o, başqa aylardan əlavə xüsusi bir ibadətə xas deyil. Necə ki Allah Rəsulundan bu barədə heç bir şey varid olmayıb. İbn Teymiyyə rəhimləllah buyurub: "Rəcab ayının onunla bağlı fəzlətləri və ya o ayda orucun və ya bir hissəsini oruç tutmağın fəzləti və ya o ayda rəğayib namazı kimi xüsusi fəzlətlər haqqında rəvayət edilən hədislərin hamısı uydurma yalandır." İbnül Qayyim rəhimləllah buyurub: "Rəcab ayında oruç tutmaq Və bəzi gecələrində namaz qılmaqdan bəhs edən hər bir hədis uydurma və iftiradır. Ona görə də bu ayda insanların çoxunun düşdüyü bəzi bidətlərdən çəkinmək lazımdır. Bunlar rağaib və əlfiya kimi bəzi namaz növlərini bu ay üçün xüsuslaşdırmaq, malın zəkatını o ayda çıxarmaq xüsuslaşdırmaq, o ayın Bütün və ya bəzi günlərini orucusun xüsusləştirmək, yaxud onun 27-ci gecəsini İsra və Mərac gecəsi olduğunu iddia edərək ibadətə və ya şənliyə həsr etmək. Oruç tutmaq, namaz qılmaq və umra etmək kimi başqa vaxtlarda edildiyi aməlləri Rəcab ayında çox etməsində problem yoxdur. Sadəcə onda çoxlu fəzlətin olduğuna inanmamalı, bunu Ramazana hazırlıq olaraq etməlidir. Rəcab külək, Şaban bulud Ramazan isə yağış kimidir. Rəcəb ayında əkməyən, Şəlban ayında suvarmayan, Ramazan ayında necə bişib edib yıxsın?